Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Azad Azərbaycan televiziyasında günün əsas xəbər buraxılışına təqdim edirik. Prezident İlham Əliyev Gədəbəy rayonunun Kiçik Qaramurad, Cəfərli, Əyrivəng, Alınabad, Kərimli, İnəyboğan, Göyəmli, Şınıq Göyəli, Çobankənd, Şahdağ, Çiçəkli avtomobil yolunun əsaslı təmiri ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla 17 min nəfər əhalinin yaşadığı 19 yaşayış məntəqəsini birləşdirən avtomobil yolunun əsaslı təmiri məqsədi ilə Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 2 milyon manat ayrılıb. Dövlət başçısının digər sərəncamı ilə Pirallahı rayonunun Pirallahı qəsəbəsi ərazisində avtomobil yollarının əsaslı təmiri məqsədi ilə isə Avtomobil Yolları Dövlət Agentliyinə 300 min manat ayrılıb. Prezident İlham Əliyev Avropa Şurasının baş katibi Maria Pejçinoviç Buriçi qəbul edib. Azərbaycanın 2001-ci ildən Avropa Şurasının dəyərli üzv olduğunu vurğulayan Buriç, Azərbaycanın regionda davamlı sülhün təmin edilməsi istiqamətində atdığı addımları təqdir etdiklərini deyib. Bu xüsusda Azərbaycan Prezident Administrasiyası və Ermənistan Başnazirinin aparatı arasında qəbul olunan birgə bəyanatı və bundan irəli gələn məsələləri, xüsusilə iki ölkə arasında etimad quruculuğu tədbirləri istiqamətində atılan addımları yüksək qiymətləndirdiklərini bildirən qonaq, Azərbaycan və Ermənistan arasında etimad quruculuğu proseslərinə Avropa Şurasının töhfə verməyə hazır olduğunu vurğulayıb. Prezident İlham Əliyev özünün Avropa Şurası ilə əlaqələrini və Azərbaycan nümayəndə heyətinin Aşbadakı fəaliyyətini məmnunluqla xatırlayaraq qeyd edib ki, Azərbaycan və Ermənistan arasında qəbul olunan birgə bəyanat qarşılıqlı sülh gündəliyinin irəli aparılması və ölkələrimiz arasında münasibətlərin normallaşdırılması üçün qarşılıqlı siyasi iradənin bir daha nümayişidir. Avropa Şurası da iki ölkə arasında etimad quruculuğu proseslərinə töhfə vermək üçün çox yaxşı platformada söhbət zamanı Aşbada Azərbaycan və Ermənistan parlament nümayəndə heyətləri arasında da əlaqələrin və konstruktiv dialoqun vacibliyi bildirilib. Praktiki sahələrdə Azərbaycan Avropa Şurası arasında əməkdaşlığın inkişaf etdiyi qeyd olunub. Cənab Prezident bizə elə bir sürpriz etdi ki, sanki ölmüşdük, yenidən dirildik, deyir əsir əsgərlərimizin valideynləri. 8 ay erməni əsirliyində olan hərbiçilərimizin anaları indi sevincdən necə deyərlər, yerə göyə sığmır. Bir gün əvvəl övladının Ermənistanda ömürlük həbs cəzası xəbəri ilə sarsılan bir ana üçün bundan gözəl nə ola bilər ki? Hüseyin Axındov və Akşin Bəbirov doğma vətənə qayıdır. Əməkdaşımız Əhməd Məmmədov hər iki ailənin qonağı olub, onlar hisslərini ATV xəbərlə bölüşüb. Çox sağ ol, Allah köməyiniz olsun hər birinizin. Sənin övladın timsalında nə qədər döyüşçü, şəhid, qazi, hər biri Allah qorusun. Çox şükür, mən şükür, sağ salamat gəlsin inşallah Allahın izni ilə. Salam, rübəb qızım, çox sağ ol. Xəbər yayılandan bəri Şəlalə xanımın telefonu susmur. Hər kəs göz aydınlığı verməyə tələsir. Ailəni tanımayan insanlar belə evə göz aydınlığına gəlir. Çünki hər kəs bu ananın 8 aylıq həsrətinin şahididir. Bütün xalq onun oğlu üçün duasını əsirgəmədi. İndi isə həsrət sona çatır. Erməni əsirliyində olan Hüseyin Axındov artıq evinə qayıdır. Sağ olsun cənab prezidentimiz ki, mənə bu sürprizi elədi, bizim analara bir sürprizi yaşatdı. Ömrü xəbərində acı bu xəbəri işitmək çox gözəl bir hiss oldu. İnanın ki, çox belə təsəvvür edin ki, can üstə olan bir ölüyə bir anlıq nəsə gəlir, insan yaşayır təzədən, can gəlir. Elə bir şey oldu, elə bir ölmüşdüm, təzədən ayağa qalxdım, qaçırdım, qışqırırdım. Telefonuma zəng gəlirdi, baxmadan zəng kimdir, nədir, açırdım, hamıya qışqırırdım, oğlum gəlir, oğlum gəlir. Bir gün əvvəl oğlunun Ermənistanda ömürlük həbs cəzası alması xəbəri ilə sarsılan ana, indi onun qayıdışını səbirsizliyi ilə gözləyir. Şəlalə xanım bu xəbəri eşidən kimi sosial şəbəkələrdə dövlət başçısına müraciət edərək arzusunu dilə gətirmişdi. Yeni ili oğlumla bircə keçirmək istəyirəm. Müraciətimdə də cənab prezidentimizə dedim ki, həmrəlik günü gəlir, istəyərdik biz də balalarımızdan keçirdək. Yəni o ömrük aldığı günü mən dedim bu sözləri müraciətlərimdə. Həqiqətən də sağ olsun cənab prezidentimiz ki, bunu bacardı ki, bizi belə çox qəribə bir sevinc verdi bizə. Əsirlikdən azad olunacaq digər hərbi qulluqçu Akşin Bəbirovun anası Dürdanə Bəbirovanın da sevinci yerə göyə sığmır. 8 ayda yolunu gözlədiyi oğlu evinə qayıdır. Şəlalə xanım dedi, bacı mənə müştuluq ver. O şad xəbər bizi
Yani ölünü diriltti de bir sözünle. Mən deyirəm ki, Cənab Prezidentimizin bu sürprizi biz anaların elə bir ki, ən ağır dərdinə şəfa oldu. İndi Dürdanə xanım böyük həyəcanla oğlunun gəlişinə hazırlaşır. Oğlum gedəndən, mən evdə bu bir uşaqlarıma yemək pişirməmişim. Yani elə bir yemək pişirmişim ki, bir gün pişirəndə üç gün pişirməmişim. Onun üçün otağını, onun üçün kravat hətta aldım, kardrof alıb qoymuşam ki, oğlum çox əziyyət çəkib. Gələndə ilk öncə otağının qapısını açıb yatacaq, rahat bir kravatı, yatacaq bir çarpayısı olsun. Beləliklə, Prezident İlham Əliyevin qətiyyəti sayəsində kədər daha iki ailədən uzaq düşdü. Bir daha göstərdi ki, dövlət başçısı daim öz vətəndaşına, əsgərinə sahib çıxır. Göstərdi ki, bu ölkənin iki gənc hərbiçisinin həyatı Ermənistanın 32 hərbiçisinə dəyişəcək qədər dəyərli və əzizdir. Ali Baş Komandan öz əsgərinin ədalətsiz yerə Ermənistanda ömürlük həbsdə yatmasına imkan vermədi. Biz bunun illər öncə də şahid olmuşduq. Məhz Prezident İlham Əliyevin qətiyyəti sayəsində Ramil Səfərov erməni məkirinə görə həbsdə yatdığı Macaristandan vətənə ekstradisiya olunaraq əff edildi. Bu isə bir daha göstərir ki, ümidin bitdiyi məqamda Prezident İlham Əliyev hər bir Azərbaycan vətəndaşının yanındadır. Bu bir daha göstərir ki, İlham Əliyev hər bir Azərbaycanlının prezidenti olmağı bacaran liderdir. Əhməd Məmmədov, Sənan Kərimli, ATV Xəbər. Ötən gün Azərbaycan-Ermənistan sülh danışıqları prosesində mühüm irəliləyiş əldə olundu. Azərbaycan Prezident Administrasiyası və Ermənistanın Baş Nazir Aparatının yaydığı birgə açıqlamada sülhün əldə olunması üçün tarixi fürsətin yarandığı qeyd olunur. İki ölkə arasında etimad quruculuğu istiqamətində atılan addımlar beynəlxalq ekspertlər tərəfindən də müsbət qiymətləndirilir. Yaxın gələcəkdə sülh müqaviləsinin imzalanması real hesab edilirmi? Əməkdaşımız Pərvin Muradzadə beynəlxalq ekspertlərin bu barədə fikirlərini öyrənib. Azərbaycan Prezident Administrasiyası və Ermənistan Baş Nazirinin aparatı tərəfindən birgə açıqlanan, özündə əsirlərin mübadiləsini və ümumilikdə iki ölkə arasında əlaqələrin inkişaf etdirilməsini ehtiva edən bəyanat danışıqlar tarixində mühüm mərhələdir. Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki sabiq səfiri Matthew Braza bunun tarixi əhəmiyyət daşıyan əlamətdar razılaşma olduğunu vurğuluyor. Sabiq səfir qeyd edir ki, Azərbaycanın Qarabağ bölgəsindən erməni hərbçilərin çıxarılması və separatçı rejimin ləğv edilməsi ilə sülh müqaviləsinə gedən yolda sonuncu maniyə aradan qaldırılıb. Mən heç vaxt sülhün əldə olunmasının mümkünlüyünə bu qədər inanmamışam. Amma indi mən ilk dəfə deyə bilərəm ki, sülh müqaviləsinin imzalanması nəinki mümkündür. Hətta bu ehtimal yüksəkdir. Bakı və İrəvanın bu birgə açıqlaması onu göstərir ki, onlar arasında vasitəçiyə ehtiyac yoxdur. Azərbaycan və Ermənistanın liderləri özləri öz aralarında uğurlu danışıqlar apara bilir. Bu, çox mühüm inkişafdır. Biz tarixi dönüş nöqtəsindəyik. So we are at an historical inflection point. Azərbaycan Ermənistana növbəti dəfə böyük jest etdi. Qanunsuz şəkildə bütün beynəlxalq konvensiyalar və bəşəri dəyərlər tapdanmaqla saxlanılan iki əsgərimizin əvəzində 32 erməni diversantı ölkəsinə qaytardı. Azərbaycan ilə Ermənistan arasında yaşanan əsir dəyişimi çox diqqət çəkici idi. İki Azərbaycan əsgərinə qarşı 32 erməni iadə edildi. Bu, Azərbaycanımızın barışa vermiş olduğu önəmin bir göstəricisi. Aynı şeyi ermənilərin də yapması lazım. Ermənilər bəhəmahal Azərbaycanın toprak bütünlüyünü tanıdığını kayıt altına alacak və silahlanmadan da vazgeçecek. Hələ-hələ terörize yaklaşımların arkasında asla durmayacak. Rusiyalı siyasi ekspert Sergey Markov hesab edir ki, baş verənlər ümumi vəziyyətin müsbətə getdiyindən xəbər versə də, hələ masada öz həllini gözləyən konkret məsələlər var. Azərbaycanla Ermənistan arasında hərbçilərin mübadiləsi sözsüz ki, sülh üçün atılan mühüm və humanitar addımdır. Düzdür, burada əsirlərin sayında uyğunsuzluq var. Erməni əsirlərin sayı çoxluq təşkil edir. Bu, vətən müharibəsinin göstəricisidir. Bu, Azərbaycanın müharibədəki uğurunun nəticəsidir. Hərbçilərin mübadiləsi həm də ümumi vəziyyətin müsbətə doğru getdiyindən xəbər verir. Amma bu hələ tam olaraq sülh müqaviləsinin imzalanacağı anlamına da gəlmir. Ermənistan sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı real işlər görməlidir. Ermənistan sözdə yox, əməldə sübut etməli, imza atmalıdır ki, Qarabağ Azərbaycandır. Nəticə itibarilə Azərbaycanla Ermənistan sülh yolunda irəliyə doğru mühüm addım atıb və ən əsası da heç bir ölkənin vasitəçiliyi, dəstəyi olmadan. Azərbaycan Prezident Administrasiyası və Ermənistanın Baş Nazir Aparatının birgə açıqlaması, sülh gündəliyinin irəliyə aparılması istiqamətində qarşılıqlı siyasi iradənin ortaya qoyulduğunu nümayiş etdirir. Pərvin Muradzadə, Ülker Əliyeva, ATV Xəbər.
NATO Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşmasını qətiyyətlə dəstəkləyir. NATO baş katibində Cənubi Qafqaz və Mərkəzi Asiya regionu üzrə xüsusi nümayəndəsi Xavier Kolomina X hesabında paylaşımında belə yazıb. Mən saxlanılanların qarşılıqlı azadlığa buraxılması, digər etimad tədbirlərinin görülməsi və çoxdan gözlənilən sülh sazişinin əldə edilməsinə dair aydın öhdəli elan edən Ermənistan və Azərbaycan arasındakı birgə açıqlamanı alqışlayıram deyə NATO baş katibinin xüsusi nümayəndəsi qeyd edib. Moskva, Azərbaycan Prezident Administrasiyası və Ermənistan Baş Naziri Aparatının iki ölkə arasında münasibətləri normallaşdırmaq və sülh müqaviləsi bağlamaq üçün qarşılıqlı niyyətlərini təsdiq edən birgə bəyanatını məmnunluqla qarşılayıb. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova şərhində belə qeyd edib. Biz Bakı ilə Rəvan arasında Ermənistan və Azərbaycan hərbiçilərinin azad edilməsinə dair razılaşmanı alqışlayırıq. Rusiya ardıcıl olaraq məhbusların hamının hamıya prinsipi ilə dəyişdirilməsi ideyasını irəli sürüb. Bu, qarşılıqlı etimadın möhkəmlənməsinə töhfə verir və Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 2020-2022-ci illər üçün üçtərəfli sazişlərinə uyğun olaraq Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması prosesinin təşviqində yeni imkanlar açır. Biz bundan sonra da nəqliyyat kommunikasiyalarının açılması, sərhədlərin delimitasiyası, sülh müqaviləsinin bağlanması və vətəndaş cəmiyyəti vasitəsilə təmaslarda hər cür yardım göstərməyə hazırıq. Biz İrəvanın xoşməramlı jest kimi 2024-cü ilin noyabrında BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasını ev sahibliyi etmək üçün Azərbaycanın xeyrinə öz ölkəsinin namizədliyindən imtina etmək qərarına, eləcə də Bakının Ermənistanın BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının bürosunun üzvlüyünə namizədliyini dəstəklədiyini bəyan etməsini də alqışlayırıq. Rusiya tərəfi məlum məsələ ilə bağlı ümumi razılığa nail olmaq məqsədi ilə Bakı və İrəvanla təmaslar aparıb deyə Zaxarova şərhində qeyd edib. İrəvan yaxın vaxtlarda Bakı ilə sülh müqaviləsinin bağlanmasını mümkün hesab edir. Azərbaycan Prezident Administrasiyası ilə Ermənistan Baş Naziri Aparatının birgə açıqlanması buna müsbət zəmin yaradır. Ermənistanın Vətəndaş Sazişi Fraksiyasının deputatı, Xarici Əlaqələr Komissiyasının rəhbəri Sarkis Xandanyan parlamentdə jurnalistlərə açıqlamasında belə deyib. Bu açıqlama sülh sazişinin imzalanmasına müsbət təsir göstərə bilər. Çünki açıqlamada ən az müsbət ifadələr var və bu da gələcək danışıqların daha rahat keçməsinə kömək edəcək deyə erməni millət vəkili bildirib. Bununla yanaşı Sarkis Xandanyan bildirib ki, erməni hərbiçilər Ermənistana bir neçə günə və ya hətta saata qaytarıla bilər. Komissiya sədri həmçinin əlavə edib ki, saxlanılanların mübadiləsinin Ermənistan-Azərbaycan sərhədində baş tutması mümkündür. Ermənistan hakimiyyəti son hadisələrdən dərs alaraq təxribatlara əl atmamalıdır. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Yunanıstandan qayıdarkən jurnalistlərə açıqlamasında belə deyib, qeyd edib ki, sülh fürsətindən istifadə etmək və Ermənistanı yanlış yönləndirən ölkələrin tələsinə düşməmək Ermənistanın öz xeyrinə olacaq. Azərbaycanla sülhə əsaslanan münasibətlər Ermənistan üçün ən yaxşı variantdır. Onu silahlandıranlar qısa zamanda Ermənistanı tək qoyacaqlar deyə Türkiyə prezidenti vurğulayıb. Fransanın Ermənistanı silahlandırmasına da münasibət bildirən Ərdoğan qeyd edib ki, Fransa bu addımları ilə Ermənistana yaxşılıq etmir, əksinə pislik edir. Daha əvvəl Fransa olaraq Ermənistana çox dəstək verdilər. Hansı nəticəni əldə etdilər? Heç nə. Fransa Minsk qrupunun həmsədri idi. İş bitdi, nəticə ala bilmədi. Vəziyyət belə olduğu halda təkrar Ermənistanı təhrik edir. Zirehli texnikaları göndərsən nə olacaq? Burdan nəticə ala bilməzsən. Artıq öz torpaqlarında işğalı sona çatdırmış olan bir Azərbaycan var. Qarabağın nəticəsi ortadadır. İndi bu zirehli texnikaları göndərib hansı nəticəni qazanacaqsan? Daha əvvəl Ermənistana göndərilən tanklar, toplar, silah-sursat Azərbaycanın əlinə keçib. Sadəcə Ermənistanı aldadırlar deyə Ərdoğan qeyd edib. Mərkəzi Seçki Komissiyası Prezident İlham Əliyevin ötən gün növbədən kənar prezident seçkiləri elan edilməsi barədə imzaladığı sərəncamla bağlı iclas keçirib. İclasda qəbul olunan qərarla seçki 2024-cü il fevralın 7-sinə təyin edilib. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bildirib ki, işğaldan azad olunan ərazilərdə seçki məntəqələri yaradılacaq və həmin ərazilərdə 20 min seçici ilk dəfə səs verəcək. Növbədən kənar prezident seçkiləri ilə əlaqədar vətəndaşların seçki hüququnu pozan hərəkətlərdən
hərəkətsizlikdən və qərarlardan şikayətlərin araşdırılması məqsədilə Mərkəzi Seçki Komissiyası nəzdində ekspert qrupu yaradılıb. Bundan əlavə seçkilərdə MSK nəzdində işçi qrupunun yaradılması və rəhbərinin təyin edilməsi barədə qərar qəbul edilib. Növbədən kənar prezident seçkilərinin keçirilməsi üzrə əsas hərəkətlərin və tədbirlərin təqvim planı da təsdiq olunub. Məzahir Pənahov həmçinin qeyd edib ki, Mərkəzi Seçki Komissiyasının qapıları beynəlxalq qurumların nümayəndələrinə açıqdır. Bütün beynəlxalq qurumlarla bunların bizi indi xoşa gələn hallar, xoşa gəlməyən hallar, nə məsələləri qaldırsalar, o ictimaiyyətin həmişə. Yəni, diqqətinə bizim tərəfimizdən çatdırılacaq. İlk dəfə bütün Azərbaycanın coğrafi xəritəsi daxilində səs vermə keçirəcəyik. İşğaldan azad olunmuş ərazilərdə 20 mindən yuxarı seçici indi var. 20 mindən artıq seçiciyə biz təxminən elə 1000 nəfər hesablasaq orta hesabından 20 məntəq olur. Amma hesab edirəm ki, yüksək olacaqdır. Əlbəttə biz nə qədər yüksək olsa çalışacaq onları rahat demək səs verməsini təmin edək. Növbədən kənar prezident seçkiləri Azərbaycanın ərazi bütövlüyünün təsbiti deməkdir. Bu fikirlər Milli Məclisin bugünkü plenar iclasında səsləndirilib. Millət vəkilləri torpaq payı olan vətəndaşların işsizlikdən sığorta ödənişi almaq hüququ, qadınların da əmək hüquqlarının genişləndirilməsini nəzərdə tutan qanun layihələrini də birinci oxunuşda qəbul edib. 2024-cü il fevralın 7-sində baş tutacaq növbədən kənar prezident seçkiləri müstəqil Azərbaycan tarixində ilk dəfə olaraq bütün ölkəni əhatə edəcək. Plenar iclasda Milli Məclisin sədri Sahibə Qafarova bildirdi ki, 44 günlük vətən müharibəsi və antiterror tədbirləri nəticəsində Azərbaycanın ərazi bütövlüyü və suverenliyi bərpa etməsi ümumilikdə regionda yeni reallıqlar yaradıb. Növbədən kənar prezident seçkilərini zəfər seçkilərini də adlandırmaq olar. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev xalqa verdiyi bütün vədləri tam yerinə yetirmişdir. Ümummilli liderimiz Heydər Əliyevin ən böyük arzusu həyata keçirilmiş və Azərbaycan torpaqlarının 30 illik işğalına son qoyulmuşdur. Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Ziyafət Əskərov bildirdi ki, növbədən kənar prezident seçkiləri Azərbaycanın ərazi bütövlüyünün təsbiti deməkdir. İndiyə qədər keçirdiyimiz prezident seçkilərində Qarabağ və ona bitişik rayonlar həmişə işğal altında olub. 1995-ci ildə ilk konstitusiyamızı qəbul ediləndə də belə idi. Bəli, de yuri o ərazilər hamısı bizim idi. Amma indi ərazimiz işğaldan azad olunub. Konstitusiya xalq tərəfindən qəbul olunduğuna görə, 95-ci ildə bizim ərazi bütövlüyümüzə xalq səs verdiyinə görə və xalq da öz suveren hüququnu prezidenti seçməklə həyata keçirdiyinə görə xalqın iradəsi çox vacibdir. Qısaca konstitusiya hüququ mahiyyət bundan ibarətdir. Sonra millət vəkilləri gündəlikdə olan qanun layihələrini müzakirə etdi. Əmək məcəlləsinə dəyişiklik edilməsi barədə qanun layihəsində hamilə qadınların əmək hüquqları ilə bağlı yeniliklər əks olunub. Dəyişikliyə görə hamilə 3 yaşına qədər uşağı olan və 18 yaşına qədər əlilliyi olan uşaqlara baxan qadınlar gecə növbələrində, bayram günlərində işləyə və ezamiyyətə cəlb oluna biləcəklər. Onlar öz razılıqları əsasında işlərə cəlb oluna bilər. Bu dəyişiklik qadınların əmək haqlarının artmasına imkan verəcək. Qanun 18 yaşına çatmamış işçilərə, eləcə də 14 yaşına qədər uşağı tək böyüdən kişilərə də şamil olunur. Qanun layihəsinə edilən dəyişikliyin əsas məqsədi ölkədə qadın və kişilərin əmək haqları arasında fərqi azaltmaqdır. Müzakirələrdən sonra layihə birinci oxunuşda qəbul edildi. Torpaq payı olan vətəndaşların işsizlikdən sığorta ödənişi almaq hüququ olacaq. Bu isə işsizlikdən sığorta haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Bu layihə də birinci oxunuşda qəbul edildi. İclasda ümumilikdə 22 məsələ müzakirə olundu. İsmail Əmirli, Teymur Hüseynov, ATV Xəbər. Gəncədə Müseyib Bağırov küçəsində mağazalardan birinin fasadının ağlay örtüyü qoparaq yoldan keçən piyadanın üzərinə düşüb. Bədbəxt hadisə nəticəsində müxtəlif xəsarətlər alan 70 yaşlı Əşrəf Əşrəfov xəstəxanaya yerləşdirilib. Bildirilib ki, xəsarət alan şəxs uzun müddət hazırda müalicə olunduğu Abbas Səhət adına Gəncə şəhər xəstəxanasında həkim-terapevt kimi çalışıb. Hazırda isə özəl xəstəxanaların birində fəaliyyət göstərir. Gördüm, şıqqıldı, gəlin sağa qaçdı. Mən arxadan vurdu. Çox pis zərbə ilə vurdu. Mən salamat qaldım, biraz ləh tərpənsəydim, başıma düşə bilər. Düzəltdirəndə heç olmasa etibarı düzəltsin. Gələcəkdə qadın keçə bilər, uşaq keçə bilər. Xəstənin döş qəfəsinin qapalı sınığı soldan 1-ci, 11-ci qabrığa daxil olmaqla hamısında sınıqlar, soğuk bazının sınığı məlum olmuşdur. Xəstə müayinələrdən sonra travma şöbəsinə, stasiyonara verildi.
Yasamalda Abbas Mirzə Şərifzadə küçəsində 3 avtomobil toqquşub. Chevrolet markalı avtomobil Hyundai markalı avtomobillə toqquşub. Sonra idarəetmədən çıxan Chevrolet yolun kənarında park edilən Renault markalı avtomobilin üstünə çıxıb. Xoşbəxtlikdən hadisə nəticəsində ciddi xəsarət alan olmayıb. Qəzanın hansı səbəbdən baş verdiyi araşdırılır. Yardımlıda ölkə ərazisinə qaçaqmalçılıq yolu ilə gətirilmiş narkotik tərkibli həbləri paytaxtda satışını təşkil etmək istəyən narko şəbəkənin üzvləri saxlanılıb, onların üzərindən 10 min ədəd narkotik tərkibli həb aşkarlanıb. Saxlanılan şəxslər əvvəllər məhkum olunmuş Vasif Kazımov və Vurğun Abıyevdi. Əməliyyat tədbirləri zamanı onların narkotik vasitəni əldə etdikləri şəxslər Rafət Məcidli və Muxtar Bayiyev də saxlanılıb. Onlar barəsində həbs qəti imkan tədbiri seçilib, faktla bağlı isə araşdırma aparılır. Astaranın dağlıq ərazidə yerləşən Miki kənd orta məktəbində təhsil alan şagirdlərin valideynləri övladlarının rayonun Rinəkənd tam orta məktəbinə köçürülməsindən narazıdır. Səbəb yolun uzaqlığı və gediş-gəlişin çətin olmasıdır. Şagirdlər niyə öz məktəblərində təhsillərini davam etdirə bilmir? Sujet izləyə görə şagirdlər niyə başqa məktəbə köçürdür? Bu məktəbin qazalı olduğunu deyirlər, amma bir şey illərdir bu məktəbdə belə dərs gedir. Əgər qazalı vəziyyətsə bu məktəb, burada dərs keçmək mümkün deyilsə, bizim yuxarıda şəraitimiz var. İdman zalı orada, hərbi otaqlar orada. Eyni müəllimlər gedib Rinədə bu dərsi deyirsə şagirdlərə, elə burada desinlər. Söhbət Astaranın Miki kəndində yerləşən məktəbdən gedir. Teymur Rüstəmovun adını daşıyan məktəb 1997-ci ildə istifadəyə verilib və 2005-ci ildə əsaslı təmir olunub. Əvvəllər tam orta məktəb kimi fəaliyyət göstərsə də, son 3 ildə aparılan təhlillərin nəticələrinə əsasən şagird sayında azalma qeyd alınıb və tam orta məktəb statusundan ümumi orta məktəb statusuna keçirilib. Bu il məktəbin 8-11-ci sinif şagirdi digər məktəbə köçürülüb. Bir neçə gün əvvəl isə məktəb rəhbərliyi binanın qəzalı olduğunu və tamamilə bağlanacağını şagirdlərin Rinəkənd tam orta məktəbinə köçürüləcəyini valideynlərə bildirib. Qərardan narazı olan valideynlər məktəbin həyətində digər tikirlərin də olduğunu, həmin binalardan da istifadə edə biləcəklərini söyləyirlər. Bu yollar çox uzaqdır. Biz xahiş edirik ki, bizim məktəbimiz burada yerləşsin, burada qalsın, bizim uşaqlar burada təhsil davam eləsin. Qışda buradan uşaqlar heç yerə gedə bilməz ayrı bir yerə. Bunlar reləfi ona uyğun deyil ki, biz uşaqları buradan başqa hansısa bir kəndə göndərə. Üzümüzə qış gəlir. Yəni heç cür imkan yoxdur da biz uşaqları buradan göndərə başqa yerə. Astara rayonu üzrə təhsil sektorunun müdiri Vüqar Şahbazov məsələ ilə bağlı bildirdi ki, şagirdlər məktəb binası qəzalı vəziyyətdə olduğu üçün digər məktəbə köçürülür. Eyni səbəb məktəbin həyətində olan digər binalara da aiddir. Sürüşmə ərazisinde olduğuna görə həmin məktəb binasının bu tədris ilində yenidən tikilib istifadəyə verilməsi nəzərdə tutulmuşdur. Şagirdlərin məktəbin rayonun digər məktəbinə, Rinəkənd tam orta məktəbinə köçürülməsi nəzərdə tutulmuşdur. Şagirdlərin də həmin ərazidən, həmin məktəbdən Rinəkənd tam orta məktəbinə aparılması və Nazirlik tərəfindən də nəqliyyat vasitəsi ilə təmin olunması nəzərdə tutulmuşdur. Təhsil sektorunun müdiri yeni tikiləcək məktəbin tam orta məktəb yoxsa ümumi orta məktəb statusunda olmağı haqda konkret bir söz demədi. Qeyd edək ki, Miki kənd orta məktəbində 250 şagirdlik yer olsa da, burada 53 şagird təhsil alır. Saadət Ayazqızı, Zahar İsmailov, Sənan Bəhrəmli, ATV Xəbər, Astara. Nə su var, nə qaz. Siyəzənin Dağquşçu kəndinin sakinləri su tapa bilmir. Mavi yanacağın da olmaması onların güzəranını çətinləşdirir. 600 nəfər əhalisi olan kənddə niyə su tapılmır? Sakinlər mavi yanacaqdan nə vaxt istifadə edə biləcək? Əməkdaşlarımız bütün bu suallara cavab axtarıb. İstəyək. Siyəzənin Dağquşçu kənd sakinlərinin sayı günbəgün azalır. Kommunal problemlər ucbatından gənc ailələr kəndi tərk edirlər. Yaşayış məntəqəsində içməli suyun olmaması sakinləri lap təngə gətirib. Kimi rayon mərkəzindən su gətirir, kimi qonşu kəndlərdən, kimisi də yağış sularından toplayıb istifadə edir. Son illərdə yağıntıların da azalması Dağquşçu sakinlərinin işini bir qədər də çətinləşdirib. Yağıntı yağdısa su olur. Yağıntı olmasa su olmur. Dəfələrlə biz rayon rəhbərliyinə məlumat vermişik. Su olmadığına görə çətin durumda qalmışam. Məcburam ki, köçüm gedim. Haradasa bir 10 ildən yuxarı əvvəl su gəlirdi, indi yoxdur safsın su. Qalmışıq pis vəziyyət. 3-4 qap 2-3 kilometr yoldan gedib su daşıyıb gətirib gəlmişəm. Maşına 150 manata, 160 manata su gətirib gəlib bura. O da bir gün təmənatını görmür.
rayona müraciət eləmişik, rayon da işimizə baxmayıb. Məsələ ilə bağlı Siyazan rayon icra hakimiyyəti başçısının Dağquşçu inzibati ərazi dairəsindən ATV xəbərə bildirildi ki, kəndin içməli su problemi ilə bağlı aidiyyatı üzrə məlumat verilib. Cavab olaraq bildirilib ki, məsələ tezliklə həllini tapacaq. Suyun çəkilişi ilə bağlı məlumat vermişik Siyazan rayon icra hakimiyyətinə. Ya Sağdan kəndindən su çəkiləcək bura, ya Qazlavalı kəndindən, yaxın kəndlərin birindən su çəkilməlidir. Təxminən martdan apreldən sonra. Dağquşçu sakinlərinin digər problemi mavi yanacaqdan bağlıdır. Əhali hazırda yanacaq kimi odundan istifadə edir ki, onu da əldə eləmək çox çətin başa gəlir. Odun 150 manat, 200 manat başa gəlir, hələ özümüz doğramaq şərtilə. Şəxsən mənə 2 maşın odun bəsələmir. 300 manat, 350 manata civarında başa gəlir bir maşın odun. O da yarı soyuq, yarı isti, tam qızışmır. Rahat həyat üçün mənə elə gəlir ki, 2 maşın minimum lazımdır. Bu da hardasa 700 manat civarına gəlir çıxır. Kəndin qaz problemi ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirildi ki, məsələ dövlət proqramı çərçivəsində əlini tapacaq. Bilirsiniz ki, bu proses mərhələli şəkildə həyata keçirilir. Siyazan rayonunun Dağquşçu kəndinin qazlaşması da təbii ki, gündəmimizdədir və növbəti ilin tədbirlər planına da daxil edilib. Yəni bu deməkdir ki, növbəti ildə bu kəndin qazlaşması reallaşacaq. Qeyd edək ki, 600 sakini olan Dağquşçu kəndi rayon mərkəzindən 20 kilometr aralıda yerləşir. Cəfər Talıb, Səadət Ayazqızı, Sərxan Mirzəyev, Şəlalə Qaşırınova, ATV Xəbər, Siyazan. Paytaxtın Binəqədi rayonu Koroğlu Rəhimov küçəsində qəzalı bina dəhşət saçır. Həm binanın daxili, həm də ətrafı antisanitar və təhlükəli vəziyyətdədir. Qəzalı binadan sakinlərin köçürülməsi prosesinə başlanılsa da, bəziləri evlərini tərk etmək istəmir, deyirlər, təklif olunan kompensasiya onları qane etmir. Bir sözlə, bina sakinlərinin hər tərəfli kabusuna çevrilib. Problem həllini nə vaxt və necə tapacaq? Ətraflı sujetdə. Binəqədi rayonu Koroğlu Rəhimov küçəsi 53 A ünvanında yerləşən 102 mənzildən ibarət olan bu qəzalı bina hər an çökə bilər. Bu binada yaşayan sakinlərin əksəriyyəti köçürülsə də, bəzisi hələ də burada yaşayır, əgər buna yaşamaq demək olarsa. Bundan başqa ərazidə antisanitar vəziyyət də baş alıb gedir. Kadrlardan da məlum olduğu kimi sakinlər zibilləri binanın ətrafına tulluyor. Binada yaşayan sakinlər digər blokların qapılarına kilid vurublar. Buna səbəb narkomanların gecə saatlarında binadan yataqxana kimi istifadə etməsidir. Bundan başqa binada elektrik naqilləri açıq vəziyyətdə, tavanlar isə çökmək üzrədir. Qəzalı binanı tərk etmək istəməyən sakinlərin sözlərinə görə, onlara təklif olunan kompensasiya ilə razı deyirlər. Biz narkomanlara görə mütləq ki, bağlı saxlayırıq. Çünki evdə uşaq var, kök gəlirlər, bir də gördü, turbamız getdi, işıq şunurumuz getdi. Müsibət və vəziyyətdir. İcra hakimiyyəti özü sökmək istəyir. Bizə də deyir ki, 30 min pul verirəm. 30 minə ev ala bilmədiyimə görə qalmışam belə bu vəziyyətdə. İndi yenə məhkəməyə verib ki, gəl 30 mini götür çıxırdım. Pəncərədən baxırıq. Ay, zibil ora atma. Görürsən, şüb, atdılar, getdilər. Məsələ ilə bağlı 78 saylı mənzil kommunal istismar sahəsindən bildirildi ki, sözü gedən ünvanda yerləşən bina qəzalı vəziyyətdə olduğu üçün dövlət tərəfindən birdəfəli yardım olaraq 30 kvadrat metrə qədər 30 min manat və bir aylıq kirayə pulu 500 manat təyin edilib. 30 kvadrat metrdən artıq olduqda isə hər kvadrata görə 1000 manat əlavə edilib. Binadan razılıq əsasında 84 ailə köçürülüb. Hazırda yaşamağa davam edən 18 ailə ilə rayon icra hakimiyyəti arasında razılıq əldə olunmayıb. Problemlə bağlı Binəqədi rayon icra hakimiyyəti ilə əlaqə saxlasaq da, bununla bağlı danışmaq istəmədilər. Məhəmməd Hacızadə, Mir Rəsul Cəfərov, ATV Xəbər. Dünyaya özünü demokratiya carçısı kimi təqdim etməyə çalışan, başqa ölkələrdə insan hüquqları axtarışına çıxan Fransa əslində demokratiyanın ən mühüm göstəricilərindən olan söz azadlığı, azad medianın boğulması üçün əlindən gələn edir. Elə bu yaxınlarda Azərbaycan Yeni Kaledoniyaya ezam edilmiş əməkdaşı Aygün Həsənovanın vizası olduğu halda üzləşdiyi ədalətsiz münasibət, peşəkar fəaliyyətinə mane olunması bir daha göstərir ki, Fransanın demokratiyadan, söz azadlığından danışmağa hüququ yoxdur. Bu ölkə jurnalistlərin fəaliyyətinə maneə törətməklə yanaşı onları təqib etməkdən və təzyiq altında saxlamaqdan, hətta təhdidlərə məruz qoymaqdan belə çəkinmir.
Həyatımın ən böyük şokunu və kabusunu yaşadım. Yeni Kalidoniyada 24 saatlik həbsindən və oradan çıxarılmasından danışan həmkarımız Aygün Həsənova Fransanın hələ də müstəmləkəsi altında saxladığı Yeni Kalidoniyada təzyiq və təqibə məruz qalıb. Şengen vizası olmasına baxmayaraq bu ölkəyə ayaq basar basmaz girişinə qadağa qoyulub. Bu bəs deyilmiş kimi jurnalist bir sutka polis bölməsində saxlanılaraq arzu olunmaz şəxs kimi ölkədən çıxarılıb. Aygün Həsənova dekabrın 5-i orada baş tutacaq mitinq ərəfəsində ora getmişdi. Onun girişinə icazə verilməməsinin səbəbinə gəlincə bunun çox sadə bir cavabı var. Aygün Həsənova Bakıdan gəlmişdi. Mən düşünmürdüm ki, məni ölkəyə qoymayacaqlar. Düşünürdüm ki, mən ola bilər ki, mitinqlərdə hansısa bir maniyələrə, hansısa bir müqavimətə rast gələ bilərəm. Orada mətbuat konfransı gözlənilirdi, yerli əhali ilə görüşlər gözlənilirdi, onların işlədiyi mədənlərdən müsahibələr gözlənilirdi. 3 gün yol getdim. Bütün keçdiyim ölkələrdə, yəni mən Ərəb Əmirliklərindən keçmişəm, Singapurdan keçmişəm və heç birində mənə vizamda hansısa bir problem və yaxud sənədimdə hansısa bir problem olduğu deyilməmişdi. Amma ki, üçü axşam ora çatanda artıq heç pasportumu açmamış, məndən soruşdular ki, Azərbaycandan gəlmişsən. Dedim ki, bəli, dedi ki, ölkəyə daxil ola bilməz. Bütün bunlar azmış kimi, oteldə nömrə bron edilməsinə baxmayaraq jurnalistə orada qalmağa icazə verilməyib. O, 24 saat ərzində cinayətkarların saxlanıldığı tikanlı məftillərlə əhatələnmiş təcridxanaya aparıldığını deyir. Bir sutqalıq qanunsuz həbsdən sonra Aygün Həsənova Singapura qayıtmaq üçün yola düşüb. Bu vaxtı isə təyyariyə minənə dək Fransa polisinin nəzarət altında olub. Singapurda isə ona sənədlərinin qaydasında olduğu deyilib. Oradan Bakıya qayıdıb. Bütün bunlar hələ də kolonialist siyasətindən üz döndərməyən Parisin məkirli antidemokratik niyyətinin daha bir təzahürüdür. Fransanın öz ərazisində o diktaturanı çox da, belə deyək də, açıq şəkildə eləyə bilmir. Amma Fransa özünün dəniz aşırı ölkələrində, hansı ki müstəmləkə olan ölkələrində bu diktaturanın tam yeridir. Mən əmin idim ki, mənə müəyyən müqavimətlər olacaq, amma mən dediyim kimi, mən bunu aksiyalarda gözləyirdim. Yəni, bütün sənədlərim yerində olduğuna görə heç bir şübhəm yox idi ki, mən rahat ölkəyə keçəcəm. Amma ki, çünki onlar artıq dəfələrlə özlərinin keçirdiyi aksiyada Azərbaycan bayrağı qaldırmışdı. Çünki Yeni Kalidoniyanı dəstəkləyən ilk ölkədir Azərbaycan. Təbii ki, hamıya canla başla demokratiya dərsi keçməyə çalışan Fransanın bir jurnalisti məhz Azərbaycanlı olduğu üçün deportasiya etməsi bu ölkənin mətbuata və jurnalistlərə göstərdiyi Fransız sayğı zorakılıqdan başqa bir şey deyil. Məleyin İnqilablı Samir Göylərli, ATV Xəbər. Fransalı fermerlər peyin ixtişaşlarını davam etdirir. Kənd təsərrüfatı birlikləri artan vergi və rüsumlara etiraz olaraq Bretan bölgəsindəki şəhərlərdə nümayişlər təşkil edib. Regionun paytaxtı Rennə traktorlar gətirilib və oradan hökumət binaları peyin atəşinə tutulub. Qeyd edək ki, Fransada ötən aydan belə ixtişaşlar yaşanır. Aksiyacılar hökumət binalarının, o cümlədən bankların və maliyyə qurumlarının qarşısına orqanik gübrə və peyin tökür. Fermerlər bu yolla enerji və gübrələrin bahalaşması fonunda vergi və rüsumların davamlı olaraq artmasına bu yolla etiraz edir. Ölkə problemlər girdabında boğulur, etirazlar yaşanır. Fransa parlamentində isə xoruzlar müzakirə edilir. Bəli, Fransa parlamentində xoruzların kənd yerlərində istədikləri kimi banlamaq hüququnu qoruyan qanun qəbul edilib. Məlumata görə Fransa parlamenti kəndlərdə qonşular arasında münaqişələrin qarşısını almaq üçün qanuni tənzimləmələr hazırlayıb. Məsələ sonradan kənddə məskunlaşan və xoruzların banlamasına dözülməz hesab edən şəhər sakinlərinin şikayətlərinin artmasından sonra gündəmə gəlib. Qeyd edək ki, Fransız kənd mədəniyyətində xoruz milli simvollardan biridir və kənd həyatının bir hissəsi hesab edilir. Şəhər yerlərində xoruz çağırışları çox vaxt narahat edici amil kimi qəbul edilir. Yerli hökumətdə qonşuların rahatlığını qorumaq üçün qaydalar tətbiq edib. Bundan başqa qanuni təmizləmə fransız fermerləri kənd yerlərində məskunlaşan və hətta xoruz səsindən narahat olan şəhər sakinlərindən qorumaq məqsədi daşıyır. İsrail müdafiə ordusu son sutqada havadan, sudan və qurudan Həmasın Qəzza zolağındakı 450-yə yaxın məntəqəsini vurub. Məlumatı İsrail müdafiə ordusu yayıb, bildirilib ki, Xan Yunisdə 7-ci Saar Migolan zirehli tank briqadası 2 saata yaxın fasiləsiz atəşə və hava zərbələrinə məruz qalan hədəfləri müəyyənləşdirib. Bu hücum nəticəsində çox sayda Həmas üzvünün öldüyü barədə məlumatlar təsdiqlənib. İsrail hərbiçiləri həmçinin Qəzza zolağında Fələstinin Həmas hərəkatının 2 yüksək rütbəli kəşfiyyatçısını öldürüb.
İsrail Müdafiə Qüvvələrinin mətbuat xidmətinin yaydığı məlumata görə isə İsrail Silahlı Qüvvələrinin keçmiş baş qərargah rəisi və hazırki hərbi kabinetə naziri Qadi Ayzenkotun oğlu Qəzza zolağının şimalında gedən döyüşdə həlak olub. 25 yaşlı başçavuş Qal Ayzenkot Qəzza zolağının şimalında gedən döyüşdə həlak olub. Bu arada İsrailin baş naziri Benjamin Netanyahu İsrail ordusunun şimal komandanlığının qərargahına baş çəkərək bildirib ki, Hizbullahın Livanla sərhəddə gərginliyi artırması Beyrut və Livanın cənubunun Qəzza zolağının taleyini yaşamasına səbəb ola bilər. Netanyahu X sosial şəbəkə hesabında yazıb ki, şimal komandanlığında Hizbullah səhv etsə, Beyrut və Cənubi Livan Qəzzaya və Xan Yunisə dönəcək. Rusiya Prezidenti Vladimir Putin 2024-cü ildə keçiriləcək prezident seçkilərində iştirak edəcəyini açıqlayıb. Məlumata görə Rusiya Prezidenti bu barədə Kremldə Vətən Qəhrəmanları günü münasibətilə keçirilən mərasimdə açıqlama verib. Qeyd edək ki, Vladimir Putinin prezidentlik müddəti 2024-cü il mayın 7-sində bitir. Rusiyada növbəti prezident seçkiləri isə 2024-cü il martın 17-sinə təyin edilib. Yaşad fondu şəhid ailələri və yaralıların borclarının ödənilməsi üçün 7 milyon manatdan çox vəsait xərcləyib. Bu barədə Yaşad fondunun 3 illik hesabatına həsr edilən mətbuat konfransında məlumat verilib. Bildirilib ki, bu kateqoriyadan olan 2300 ailənin istehlak kreditləri və digər borc öhdəliklərinin qarşılanması təmin edilib. Yaşad fondunun təşəbbüsü ilə müəssisələr tərəfindən 126 milyon manatdan çox borc ləğv edilib. Bu il Yaşad Fondu tərəfindən istehlak kreditləri və borc öhdəliklərinin qarşılanması istiqamətində 59 müraciət üzrə 129.445 manat 61 qəpik vəsait xərclənib. Bu barədə Yaşad Fondunun 3 illik hesabatına həsr olunan mətbuat konfransında məlumat verən fondun rəhbəri Elvin Hüseynovun sözlərinə görə, müraciət edənlərdən 13 nəfəri şəhid ailə üzvü, 46-sı yaralıdır. Müalicə və psixoloji dəstək xərclərinin qarşılanması 34,2%. Məişət şəraitinin yaxşılaşdırılması istiqamətində 54,7%, təhsil 1%, istehlak kreditləri isə 10,1% əhatə etmişdir. İmumilikdə 3 il ərzində məişət şəraitinin yaxşılaşdırılması istiqamətinə 42.153.250 manat vəsait ayrılıb ki, bu da 12.576 şəxsi əhatə edir. Ötən 3 il ərzində Yaşad fonduna 234.637 müraciət daxil olub. 14.441 şəxsin 43.021 müraciəti reallaşdırılıb. Fond tərəfindən qarşılanan xərclər 4 istiqamət üzrə aparılıb. Bu vəsait isə 79 milyon manatdan çox olub. İlin sonuna qədər bu rəqəm arta da bilər. Bu il 4000-dən çox yaralının müalicə xərcləri Yaşad fondu tərəfindən qarşılanıb. Ölkə xaricində 185 nəfərin müalicəsinə dəstək olunub. Bu şəxslərdən 178 nəfəri bizim qazilərimizi əhatə edib, digər 7 nəfəri isə şəhid ailə üzvlərimizi əhatə edib. 2023-cü ildə 4.354.000-dən artıq vəsait xərclənib, 11.359 şəxs əhatə edib, 7.357 bizim şəhid ailə üzvlərimiz, 4.001 nəfər yaralılarımız, 1 nəfəri isə İtkin ailə üzvünü əhatə edib. İmumilikdə 3 il ərzində 27.442 müraciət öz həllini tapıb ki, bu istiqamətdə də 27.394.750 manat 9 qəpik vəsait ayrılıb. Elvin Hüseynov Yaşad Fondu tərəfindən 111 şəhid övladını əhatə edən Onlar Bizə Əmanət layihəsi haqqında da məlumat verdi. Körpələrin zəruri ilkin xərclərinin qarşılanması üçün 1000 manat analarının bank hesabına vəsait köçürüldü və hər bir körpənin də adına müvafiq bankda 5000 manat vəsait yerləşdirildi və bu artan faizlə yerləşdirilir. Bugünə qədər 111 şəxs, 111 uşaq dünyaya gəlib. Bunlardan 4 nəfəri son antiterror, lokal antiterror əməliyyatlarında şəhid olan qəhrəman şəhidlərimizin övladları. Bundan başqa fond tərəfindən hər iki valideynini itirən 7 şəhid övladının hesabına da 5000 manat məbləğində depozit hesabı açılıb. Onların arasında Bərdə və Gəncə terrorunda valideynlərini itirən uşaqlar da var. Turanə Tağızadə, Əmir Rəsul Cəfərov, ATV Xəbər. Bugün birinci yerli istehsalat və istehsal texnologiyaları sərgisində təmsil olunan şirkət nümayəndələri ilə görüş keçirilib. Tədbirdə İqtisadiyyat Nazirinin müavini Rövnəq Abdullayev, Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov və digər dövlət rəsmiləri iştirak edib. Görüşdə ölkəmizdə sahibkarlığın inkişaf istiqamətində görülən işlər, dəstək mexanizmləri və güzəşlər, yerli istehsalın stimullaşdırılması Made in Azərbaycan brendinin təşviqindən bəhs olunub. Sonra tədbir iştirakçıları birinci yerli istehsalat və istehsal texnologiyaları sərgisi ilə tanış olub.
İqtisadiyyat Nazirliyinin dəstəyi Kiçik və Orta Biznesin İnkişaf Agentliyi və Marsol Qrupun birgə təşkilatçılığı ilə keçirilən 1-ci yerli istehsalat və istehsal texnologiyalar sərgisində Bakıda və regionlarda fəaliyyət göstərən 100-ə yaxın yerli şirkətin məhsulları və istehsal texnologiyaları nümayiş olunur. Sərgidə baş sponsor Arenol Qrup sponsor Fenstar şirkəti və tərəfdaş Vien Qrup şirkəti də yer alıb. Sərgidə yer alan Arenol Qrup şirkəti 25 ildir fəaliyyət göstərir. Qarabağa qayıdış layihəsində iştirak edən şirkət ilk dəfə Laçında Afrin otelləri inşa edib. Şirkət inşalarında daha çox metal konstruksiyalara üstünlük verir. Bu isə həm vaxta, həm də sifarişçinin büdcəsinə qənaətdir. 2015-ci ildə təsis olunan VN Qrup şirkəti isə daxili bazar üçün neft-qaz sektoru və qeyri-neft-qaz sektoru üzrə servislər, xarici bazarlar üçün isə müxtəlif metal konstruksiyaların yığılmasını həyata keçirir. Fenstar pəncərə şirkəti 18 ildən çoxdur ki, müştərilərin məmnunluğu və rahatlığını nəzərə alaraq fəaliyyət göstərir. Texniki xidmətin üstünlüyü, estetik cəhətdən cəlbedicilik və ergonomik dizayn Fenstar pəncərə şirkətinin əsas üstünlüklərindəndir. Sərgini dövlət rəsmiləri ziyarət etdilər, gəzdilər, stendlərlə, istehsalatlarla tanış oldular. Sərgini keçirməyimizin məqsəd yerli istehsalçılarımızın məhsullarını daha geniş kütləyə çatdırmaqdır, tanıtmaqdır. İnanırıq ki, davamlı olar sərgimiz, inanırıq ki, sahibkarlarımız istədikləri kütləyə öz məhsullarını çıxara bilərlər. Qeyd edək ki, sərgi dekabrın 9-una dək davam edəcək. Şüşələrin və güzgülərin həm topdan satışı, həm emal olunmasını həyata keçirən 22 ildir fəaliyyət göstərən Savalan Glas şirkəti də 1-ci yerli istehsalat və istehsal texnologiyaları sərgisində iştirak edir. Savalan Glas şirkəti fərdi yaşayış evləri, qeyri-yaşayış sahələri, ofislər üçün hər növ şüşə, güzgü emalı ilə məşğuldur. Fəaliyyətimiz şüşələrin və güzgülərin həm topdan satışı, həm də emal olunmasıdır. Biz şüşələrin və güzgülərin üzərində istənilən texnoloji proseslər apara bilirik. İstənilən ölkələrdən idxal elədiyimiz güzgüləri həm topdan təklif edir müştəriləri, həm də emal şəklində. Şirkət plastik, alüminyum izosistem qapı pəncərə, vitraj sistemlərinin istehsalında tam olaraq özünü doğrulduq. İllər boyunca aparılan məsuliyyətli və keyfiyyətli istehsal şirkətə etibarlı ad qazandırıb. Belə hörmətli tamaşaçılar, bugünə çatdıracağımız xəbərlər bunlar idi. Sizə dünyada bölgədə baş verən ən son hadisələri ATV xəbərdə izləməyə davam edin. Sağ olun, salamat qalın.